봐봐. 어. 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 안녕하세요. 안녕하세요. 오 tarafta. Ben ağzımda bu şeyden korktum. Şu kadar o tarafta. Gel. Kesin o diyalekten görürsün. Sohbetimiz değil. Bu vatandaşlar yazsın. Çetin buram başlandı. Dur. Çetin. Yaz. Canım benim. Yaxşı. Yaxşı. Allah razı olsun. Keçin, keçin. Sağ ol, sağ ol. Bura, bura, bura. Ha, götür, götür. Ya sen bizi yiyin. Sağ ol, sağ ol. Necə idi, gözləyirdin mi əfə düşəcəyini? Gözləmirdim sözün açığı. Belə adaptasiya olmamışdım ona. Amma yəni fərqi yox idi. Fərqi yox idi. Bildiyim qədər buraxılmayan dostlarımız var. Ümid eləyək ki, indi hər halda bizim buraxılmağımız da heç nə bitməyib. Yəni bu nəyinsə sonudur, ya nəyinsə başlanğıcıdır. Çalışmalıyıq ki, nəyinsə sonunun başlanğıcı olsun. Və ən əsasda ilkin olaraq, yəni həbsdəki dostlarımızı qalan insanları fərqi yoxdur. Hansı səbəblərdən vicdan məhbuslarının azadlığını üçün çalışmalıyıq. Nə bilim, ümid edirəm ki, bundan sonra az da olsa ədalət bərpa olunar, bilmirəm. Burada Femidan heykəli var. Yaxşı olardı bir pulvizator gətirək, aerozol gətirəkdiz ona. Diriliş yazmaq olardı bəlkə indən sonra. Amma görək də, ehtiyac olmaz. 2 il 10 ay həbsə oldun məncə. 2 il 10 ay. 2 il 10 ay 1 həftə. Necə keçdi? Məhkum kimi. Ümumiyyətlə, sənə qarşı münasibət necə idi içəridə? Adətən eşidirdik ki, səni qarşıq qalıblar. Vaxtaşırı olurdu belə şeylər. Yəni, axırıncı bu periodda, axırıncı məsələlərdə biraz daha aşırı oldu. Amma yəni gözlərinə şeylər deyim, yəni nə birinci deyiləm, nə axırıncı deyiləm. Nə də ki, mənə elə gəlir ki, ilkin Üstənzadədən və yaxud bayramdan və yaxud ondan da əvvəl həbsdə olan insanlardan artıq əziyyət çəkməmişəm. Yəni, bugün biz buraxılmışıqsa, bugün dostlarım mən buraxılmışıqsa, yəni ki, bu kiçicik də olsa bizim qarşımızda olan gücün geri çəkilməyidir. Geri çəkilibsə, deməli, biz geri çəkilən üstünə getməliyik, geri çəkilməməliyik. Amma hər halda, yəni, məndən artıq əziyyət çəkmiş dostlardan əfv istəyirəm ki, onlardan daha az əziyyət çəkmişəm və yaxud bəlkə də bəzilərlə müqayisədə çəkməmişəm. Hər halda, yəni, bu nəyinsə sonunun başlanğıcı olar. Pis olan şeylər, ümid edəcəm. Qiyas, nəncə belə gec gəldi, səhərdən gözləyirik, hamı çıxdı. Bürokratizm də, dövlətin həmişəki bürokratizmi. Burada da. Bizə deyirlər, özün çıxmaq istəmirsən. Kanallara görə ki, dövlət kanalları orada dayanıb və sən çıxmaq istəmirsən. Yox, mən əf təqdim olunanda, yəni ki, iştirak eləmədim o zalda. Çünki açıq da hakimiyyət mediasını, yandaş medianı. Orada gördüm, iştirak eləmək istəmədim. Əmrəşad Ramazanov həm məni tərk elədi oranı. Çünki orada ilin 365 günü hər bir siyasi məhkum vicdan məhbusu həbs olunanda orada çıxıb hər rejimin apologetliyini eləyən şəxslər var idi. Yəni, adları ehtiyac yoxdur çəkməyə. Yəni, hər halda onların əlini sıxacaq deyildim, belə deyil. Onlardan hər hansı təbriki qəbul eləməyə də ehtiyac görmürdüm. Ona görə bunu kiçicik də olsa protest elədik, çıxdıq. Ona görə bəlkə də bu bürokratik əngəl də bəlkə biraz ona görə aşırı elədilər. Yəni, üzr istəyirəm, çox gözləmişsiniz məni burada. Təhsilin yarımçıq qalmışdı. Nə düşünürsən ona bağlı? Sonuncu kursu oxuyurdum həbsdə olanda. Sonuncu kursdaydım, hə. Cəmi 3 dənə imtihanım qalmışdı. Dövlət imtihanı bir. İndi görək də yəqin əngəl yaratmasalar, qanun olaraq əngəl yaratmamalıdırlar. Təbii, onu tamamlamağa çalışacağım. Sonrasında tarix göstərər. İndiyə qədər olduğu kimi.
Bir neçə dəqiqədə azadlıqdasın, ümumiyyətlə hisslərini bölüşərdin, necə də azadlıqdasın? Yenə deyirəm, yəni dünən mənə bu televiziyada bir xəbərə baxdım, ona qədər düzdür, mənə ümid verirdilər həm evdən, həm belə. Yəni, yenə deyirəm, buna adaptasiya olmamışdım, buna özümü hazırlamırdım, fərqi yox idi. Yenə deyirəm, məndən artıq əziyyət çəkən insanlar var, onların müqabilində mən narazılıq eləməyim. Ən azından öz vicdanıma görə düzgün düşməz. Amma... Sadəcə nə istəyirsən, onu bilmək istəyirsən? Belə ciddi bir şey istəyirəm. Yəni belə deyək, azadlığa çıxmış kimi istəyirəm. Yəni ki, bu kiçik bir şeydir, kiçik bir şeydir. Kiçik divarların arasından çıxmışıq. Böyük divarların arasındayıq, hələ ki. Yəni, heç nə bitməyib. Bu başlanğıcıdır. Sağ ol. Oldu. Elciz biraz şey olur ha, biraz mevcevi bitirək. Sağ. Elciz sen bir gel hapishanadan çıxdın bu ya. 17. Qiyas lazım olan şeyləri danışdı. Mən də 17-dən çıxdım bir az əvvəl. Gəldim Qiyas qardaşımı görməyə. Mən mehmanla, ilkinlə bayram olar. Yəqin bir bayramdır. Kim üçün darıxmışdınız? Nə üçün darıxmışdınız həbsdə olanda? Zəbiyyəm. Həbsxanadan yata darıxmaq yaxşı şeydir. Ona görə heç üçün darıxmamışdır. Necə keçdiyiz? Belə, getdi də. Əsas o da dostlarımızdan əksəriyyəti çıxıb azadlıqda. Yazdır, bayramdır, ilkindir. Amma hamısı çıxana qədər biz... Həbsdə qalan siyasi məhbuslarla bağlı demək istəyərdiniz? Mənim biraz... Sevincim biraz sönük oldu çünki Seymur həzmin orada qoyub gəldim. Yəni, mən çox istəyərdim ki, Seymur da bununla bərabər çıxsın. Görüşə bildiniz mi çıxanda? Xeyr, görüş imkanı yaratmadılar. Hələ. Amma Seymur möhkəmdir, yaxşıdır, inşallah. Az qalıb, o da çıxacaq. Təşəkkür. Sağ ol. Sağ ol. Bazarlıq üçün. Anlıq yemək zət verməliyiz. Yox. O an düşmüş, necə gedəcəm, elə də çıxacam. Ay, Elciz. Kam hiyə, kam hiyə. Uşaqlar deyir, burada maşınlar var. Nədə maşınlar? Cəbrayə Elciz, ay Elciz. Cəbrayə Elciz. Ülvi yanında da gələk. Durun, gələk. Elciz, Elciz. Şura xanım, istəyirəm. Bayaqdan gözləyirdiniz 2 saat. Çox 2 il 10 aydır gözləyirdiniz bugün. Deməli 2 il 10 ay gözləmişsə, bu da keçərli olur. Daha buralara gəlməyəcəm. Daha buralara nifrət edirəm, gəlməyəcəm. Arzu edirəm ki, bütün siyasi məhbuslarımız, bütün günahsız məhbuslarımız da tezliklə azad olunsunlar. Siyasi məhbussuz Azərbaycanımız olsun, azad Azərbaycanımız olsun, bunu istəyirəm.